Holcim Azərbaycan şirkətinin Usta Mənəm müsabiqəsinin ikinci mövsümünə start verilib. Holcim Azərbaycan şirkətinin Azad İqtisadi Zonaların İnkişafı Agentliyi nəzdində fəaliyyət göstərən Peşə və Texniki Təhsil Mərkəzi ilə əməkdaşlıq çərçivəsində həyata keçirdiyi Usta Mənəm milli müsabiqəsinin ikinci mövsümü start götürüb. İlk seçim turu Xırdalanda Binastor tikinti materialları mağazasının ərazisində baş tutub. Qeydiyyat aprelin ortalarından başlayıb və artıq təxminən 300 usta iştirak üçün müraciət edib. Holcim Azərbaycan şirkəti nəinki sement istehsalçısıdır, biz kərpiç, quru qarışıqlar, beton istehsalçıyıq və bunların hər birini gələn qonaqlara təqdim edirik. Bu əməkdaşlıq çərçivəsində artıq həyata keçirilmiş birinci Usta Mənəm müsabiqəsində müsbət təcrübələr əldə edilmiş, uğurlu fəaliyyətlər həyata keçirilmişdir. Bu fəaliyyətin davamı olaraq biz hal-hazırda Holcimlə birgə informativ mərkəzin yaradılması üzərində işləri həyata keçiririk və əminəm ki, bu fəaliyyət nəticəsində suvaq işləridir, bənna sahəsində peşəkarların hazırlanması və təhsil mühitinin formalaşması uğurlu nəticələr əldə edəcəyik. Növbəti seçim turu 13 may tarixində Salyanda keçiriləcək. Qeydiyyat davam edir.